Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Gol TV kanalında Uşaq Ligası həyəcanı devam edir. U12 Ligasında turun mərkəzi qarşılaşması sabah Sumqayıt görüşünü sizlərə təqdim edirik. Gəlin vaxt itirmədən qonaq komanda Sumqayıtın heyəti ilə tanış olaq. Qapıda 1 Ülvi Abbaslı, 3 Nicat Əhmədzadə, 5 Səid Məmmədli, 6 Kənan Məmmədli, 7 Əli Bayramov, 10 Mirzə Məmmədli, 11 İskəndər Əliyev, 13 Əli Bədəlov, 15 Mehdi Hüseyn, baş məşqçi Kənan Kərimov. Meydan sahibi Sabahın heyəti. Qapıda 1 Əkbər Əhmədov, 2 Vaqif Məmmədli, 4 Ayxan Tanrıverdipur, 9 Kamaləddin Qəhrəmanov, 11 komandanın kapitanı İlkin Bayramov, 14 Nizami Nəbiyev, 18 Firdovsi Şeydayev, 77 Ülvi Əlizadə, 91 Nihat Hüseynzadə, baş məşqçi Namiq Həsənov. Sabah altdan topu oyuna daxil edəcək. Hər iki görüşdə hesab açılmayıb, 0-0 hesabı ilə görüş davam edir. Sabah hücumda Nicat Hüseynzadə topu saxlaya bilmədi. Komandanın kapitanı İlkin Bayramov geriyə ötürür Ülvi. İndi top hal-hazırda Ülvi ilə içəriyə doğru ötürmə. Qapçı yox, top qapının üstündən keçir. Ülvi Abbaslı indi qapıdan zərbə ilə topu oyuna daxil edəcək. Sumqayıtın ehtiyat heyəti ilə tanış olaq. 4 futbolçu ehtiyat oyuncular skamyasında əyləşib. Bunlardan biri qapçıdır. 12 Xəqani Abbasov, 14 Orxan Təhməzov, 4 Tural Qədimaliyev, 9 Muhammed Karadəmir. Görüşdə əsas söz sahibi Aydın Baxşiyevdir. O bugün ədaləti qorumağa çalışacaq. Ümid edirik ki, bu görüşdə turun mərkəzi qarşılaşmasında kobud səhvə yol verməyəcək. Sabahın hücumu davam edirdi. Yarımçıq qaldı. İndi qapçı Ülvi topu ələ keçirir. Sumqayıtın qapçısı Ülvi topu qüvvətli zərbə ilə irəli vurur. Sabah müdafiəsi topu qarşıladı. Firdovsi topu saxladı. Gözəl çöndü. Gözəl ötürmə verdi. Nihat! Nihat və qol! Hesab açılır. Nihat Hüseynzadə sabahı hesabda önə çıxarır. Gözəl qol idi. Gözəl də ötürmə etmişdi Firdovsi. Təkrara baxırıq, Firdovsi Iniesta sayağı ötürmə etdi. Nihat isə öz işini gördü. Top qapıdan keçir. İndi Sumqayıtın işi bir qədər çətin olacaq. Sabah bu görüşdə qələbə qazanarsa, artıq meydanın digər tərəfində keçirilən Neftçi və Neftçi İdman Klubu arasında keçirilən görüşün nəticəsi onlara heç bir təsir etməyəcək. Belə ki, sabah qələbə qazanacağı təqdirdə xalının sayını 29-a çatdıraraq vahid lider olacaq. Amma Sumqayıt asan təslim olan komandalara bənzəmir. Çünki turnir ərzində bir dəfə də olsun məğlubiyyət acısı dadmayıb, 3 heçəç edib. Sabah da məğlubiyyət acısı dadmayan komandalardan biridir. Cəmi 2 heçəçəsi var. Bunlar haqqında bir qədər sonra sizə məlumat verəcəm. İndi Sumqayıt futbolçuları mərkəzdən top oyuna daxil etdilər. Kobud səhvi yol verdi qapıya, zərbə. Firdovsi səhv etməmizə zərbənin. Sumqayıt növbəti hücumunu həyata keçirə bilər. Yox, Ülvi Əlizadə topu oğuladı. İçəriyə doğru ötürmə verə bilər. Yox, məsuliyyət özlərinə götürür. Qapıda adaşıdır. Yanım qapıya zərbə. Qapçı Ülvi yaxşı oynadı. Ülvi künc zərbəsindən topu oyuna daxil edəcək. Yox, ötürmə vermək qərarına gəlmədi. İçəriyə doğru ötürmə edilir. Qapçı yox, topu toxunmadı. Sumqayıt futbolçular topu uzaqlaşdırdı. Nizami qapını yoxladı. Qapıya zərbə Ülvi. Topun qapıdan keçməsinə imkan vermədi. Sabah bu dəfə sağdan künc zərbəsini yerinə yetirəcək. İçəriyə baxırıq. Ucaboy futbolçu var. Bunlardan biz Firdovsini görürük. İçəriyə doğru ötürməklə Firdovsi istiqamətinə, amma Sumqayıt yaxşı oynadı. Buna baxmayaraq top Firdovsi qaldı, çöndü. Sabahın hücumu davam edir. Qapıya zərbə. Top qapının üstündən keçir. Sabah növbəti qol axtarışındadır. İndi Nihat arapası Ülvi istiqamətinə və həmkarı, üzr istəyirəm, adaşı Ülvi topu ələ keçirir. Bu arada komandanın kapitanı Nihat Hüseynzadədir. Mən reportajın əvvəlində sizə İlkin Bayramov demişdim. Səhv məlumatı görə azarkeşlərdən üzr istəyirəm. İskəndər Əliyev deyəsən birbaşa qapıya zərbə indirəcək, hesabı bərabərləşdirmək olar. Əkbər Əhmədov qapıda diqqətlidir, qapıya zərbə. Əkbər Əhmədov topu ələ keçirir, hesabın sabah növbəti hücumunu qurmağa çalışır. Yenidən Ülvi qarşındakı rəqibini məhəllətlə aldatdı, amma topa yetişə bilmədi, Firdovsi topa çata bilmədi.
İndi Ülvi topu oynadı, daxil etdi. Bir qədər inamsız topa toxundu. Digər Ülvi topladı, ötürməsini etdi. İlkin Bayramov, İlkin Bayram yerdə qaldı. Qayda pozisiyası yoxdur, hakim davam dedi. Aydın dedi ki, oynamaq olar. İndi Sumqayıt əks zuma çıxa bilər. Sumqayıtın futbolçusu da yerdə qaldı. İndi Əkbər topu oynadı, daxil edəcək. Ötürmə bir qədər də qalınmadı. Sabah növbəti qol axtarışındadır. İndi İlkin topa toxunmadı. Kemalettin kapıya zərbə, top kapının. Sumqayıt hələ ki müdafiədən çıxa bilmir. İndi Nihat ötürmə verir. Kemalettin istiqamətin. Kemalettin zərbəsi top kapının yanından keçir. Sabah hücumların sayını durmadan artırır. Hücumlar devam edir. İndi Kenan Kerimov'un baş hakimi etirazı var. Ülvi, Ülvi, Əlizadə, Ülvi, Əlizadə kapını yoxlar və top kapıdan keçir. Bu dəfə adaşı da dueldən qalib ayrıldı. Sabah 2, Sumqayıt 0. Bundan sonra Sumqayıtın işi çətin olacaq. İndi Aydın Baxşıyev məşqlər təkrara baxırıq. Vaqif ötürdü. Fizofsi tək toxunuşlu ötürmə etdi. Ülvi Əlizadə son nöqtəni qoydu. Sol ayağı ilə adaşının qorulduğu qapıya yol tapdı. Bundan sonra Sumqayıtın işi çox çətin olacaq. Komanda hələ ki məğlubiyyət acısı dadmamışdı, amma hal-hazırda sabah ilə görüşdə 2-0 hesabı ilə məğlub olur. Komanda keçirdiyi görüşlərdə qeyd etməsə Nizamidir. İndi içəriyə doğru ötürmə edəcək. Nihat başla qapıcı, yaxşı oynadı Firdovçi. Top qapı dilənə deyərək qayıdır. Sumqayıtlı futbolçular topu uzaqlaşdırırlar. Nizami de səhv etmirəmsə qapını yoxlamağa qərarlı, qapıya zərbə, top qapı dirəyindən qayıdır. Sabah növbəti kün zərbəsini yerinə yetirəcək. Deyəsən bu dəfə də, bəli, bu dəfə də içəriyə doğru ötürüm, amma Sumqayıt bu dəfə yaxşı oynadı, topu uzaqlaşdırdı. İndi ilkin Bayramov geriyə ötürdü Vaqif istiqamətinə, Vaqif Nihat. Nihat içəriyə baxdı. Nihat Hüseynzadə bu dəqiqələrə sabahın ən fəal futbolçusudur. Bu görüşdə artıq bir qola imza atıb. Görünür, Sumqayıt çempionatda ilk məğlubiyyətini alacaq. Buna səbəb komanda yalnız sabahın hücumlarının qarşısını kəsməklə məşğuldur. Düzdür, ara sıra əks hücumlarda sabahı yaxalaya biliblər. Bu da effektini verməyib. Beləliklə, ilk hissə bitdi. Aydın Baxşıyev ilk hissəni bitirən fiti səsləndirdi. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Sabah Sumqayıt görüşünün ikinci hissəsini sizlərə təqdim edirik. Orxan cəlmə zərbəsindən top oynadı, daxil edəcək. İkinci hissədə meydana daxil olur. Sol ayaq ilə qapıya zərbə, Əkbər yerindədir. Topu əli ilə irəliyə. Kimyasçılar artıq hücumların sayını bir qədər artırmağa başlayıblar. Kənan Kərimov fasilə komandaya nə dedisə qapçı yaxşı oynadı. Komandaya nə dedisə meydana bambaşqa bir Sumqayıt çıxır. Sabahın heyətində dəyişiklik olunur. İlkin Bayramov meydanı tərk edir. Mən heyətləri səsləndirərkən onu sizə kapitan kimi təqdim etmişdim. Amma komandanın kapitanı Nihat Hüseynzadədir. Xatırladım ki, Nihat Hüseynzadə görüşdə vurulan ilk qolun müəllifidir. Beləliklə, ilkin meydanı tərk edir. Onun yerinə Ömər Kösayev, 20 nömrəli futbolçu meydana daxil olur. Hörmətli futbol azarkeşləri, paralel keçən görüşdə Neftçi Peşəkar Futbol Klub Neftçi İdman Klubunu 3-0 hesabı ilə məğlubiyyətə uğradır. Sumqayıt standart vəziyyət yerinə yetirəcək. Aydın Baxşıyev icazəsini verdi. İçəriyə doğru ötürmə edir. Qapıya zərbə idi. Əkbər topu qaytardı və təkrar zərbə. Top qapıdan keçir. Mehdi Hüseyin fərqi azaldır. Sumqayıt oyundan qopmaq istəmir. Topu götürüb mərkəzə qaçırlar. Maraqlı Mən deyərdim ki, Əkbər Əhmədov çıxışda bir qədər səhvi yol verdi. Mehdi Hüseyin isə lazım olan yerdə lazım olan qolu vurur. Ümid edirik ki, bundan sonra bizi maraqlı... Sumqayıt qolu tam zamanında vurdu. Bundan sonra bizi maraqlı və gərgin qarşılaşma gözləyəcək. Sabah futbolçuları mərkəzdən top oynağa daxil edəcək. Bəli, Sumqayıt böyük qüvvə ilə ilə atılır. Pressing təqdim edirlər. İndi Sumqayıtlı futbolçu topu qüvvətli zərbə... Nicat Əhmədzadə cərmə zərbəsindən top oynağa daxil edəcək. Deyəsən bir başa qapını yoxlayır. Qapıya zərbə indirir. Zərbə və qol! Top qapıdan keçir. Nicat Sumqayıta havası kimi lazım olan qolu vurur. Hesab bərabərləşir. Sabah 2, Sumqayıt 2.
Təkrara baxırıq, Nicat sol ayaqla qapını yoxlamağa qərar verdi, düz qapının 9-luğuna. Qapçı Əkbər isə topa yetişə bilmədi. Beləliklə, hesab bərabərə. Həqiqətən çox maraqlı qarşılaşmanın şahidi oluruq. Görüşdə 4 qol var, hələ qalib müəyyənləşməyib. Sumqayıt geri dönüş edərək hesabı bərabərləşdirdi. Nəyə görə də hesabda irəli çıxmasın? Əgər Sumqayıt bu görüşdə qələbə qazanarsa, çünki komanda çox istəkli görünür, əgər qələbə qazanarsa, yox, amma Neftçi Peşəkar Futbol Klubu İdman Klubunun qapısından 4-cü topu keçirir. Sabah növbəti kün zərbəsini yerinə yetirəcək müdafiəçi. Artıq sabah neçənci kün zərbəsini yerinə yetirib yadımda qalmayıb. Hücumların sayı durmadan artır. İndi hakim öndü növbəti kün zərbəsini yerinə yetirəcək. Sabah növbəti kün zərbəsini yerinə yetirir. Sumqayıt müdafiəçiləri çox diqqətli görünür. Bu görüşdən məğlub ayrılmaq istəmirlər. Böyük əzmkarlı qapıya zərbə! Ülvi Abbaslı yaxşı oynadı, amma Ülvi, digər Ülvi nədənsə topa toxunmaq istəmədi. Sumqayıt əks suma çıxa bilər. Mehdi, yox, Sumqayıt futbolçuları topu ondan alırlar. Top orunda amansız mübarizə gedir. Artıq U12 liqasında iki görüş başa çatıb. Saat 10-da başlayan görüşlərin nəticələri belədir. Xocalı Vətən 6-0 hesabı ilə qələbə qazandı. Gənclik isə Keçliyə 1-2 hesabı ilə məğlub oldu. Bu arada Neftçi futbolçuları 5-ci topu İdman klubunun qapısından keçirir. Dəqiqələr keçdikcə görüşün sonlarına yaxınlaşırıq. Nizami Nəbiyev cərimə zərbəsini yerinə yetirəcək. Nicat da, özür istəyirəm, Nizami də buradan qapını yoxlaya bilər. Elə Nicat kimi, Nicat adını əbəs yerə səhv demədim. Görək indi Nizami hansı qərarı verəcək? Geriyə çəkilir, canlı səhv qurulub. Qapıya zərbə, zərbə və gözəl oynadı Ülvi Abbaslı. Qolun qarşısını kəsir. Növbəti sabah hücumu Ülvi qapını yoxladı. Qapçı topu ələ ala bilmədi. İndi üçüncüdən Nizami Nəbiyev cərimə zərbəsindən topu oyuna daxil edəcək. Az öncə 9-a nişan aldı. Ülvi yaxşı oynamışdı. Bu dəfə qapıya zərb indirir. Bu dəfə Ülvi top yox. Hakim hansı qərar verəcək? Bir qədər yox, qapıdan zərbə qərar. Ülvi qapıdan yox, ötürmək, etmək qərarına gəldi. Amma sabah futbolçular top hələ keçirilər. Ziya Məhmədov qapıya zərbə. Sol ayaqla qapıya zərbə. Ülvi yaxşı oynadı. Sabah növbəti dəfə cərimə zərbəsini yerinə yetirəcək. Topun gerisində 14 nömrəli oyunçu Nizami Nəbiyev dayanıb. Görəsən, qapıya mı zərbə indirəcək, yoxsa içəriyə mi doğru ötürmə verəcək? Aydın Abaxşiyev hələ ki cərimə zərbəsinin yerinə yetirilməsinə icazə verməyib. Nə isə qeyd alır. Görüşdə bərabərlik var. Əgər Nizami topu birbaşa qapıya göndərərsə, top qapıdan keçərsə, çox maraqlı indi Nizami qapıya zərbə indirir. Bu dəfə Ülvi Abbaslı topu ələ keçirir. Növbətdə və qolun qarşısını keçir. İndi əks suma çıxmaq olar. Topu qüvvətli zərbə ilə ilə durur. Sumqayıt müdafiəsi yaxşı oynadı. Ömər Kösayev rəqibini gözəl alatdı. Ötürməsini kim etdi? Sumqayıt futbolçuları topu ələ keçirdi. Futbolçular bu dəqiqələrdə qarşılıqlı top itkilərinə yol verirlər. Həm Sumqayıt, həm də Sabah. Sumqayıt növbəti hücumuna çıxa bilər. Sağ cinahdan hücum qurmaq yox. Sumqayıtlı futbolçu oradan çıxmağı bacarır. Gözlər ötürmə Əli Bədəlov. Əli Bədəlov qapını yoxladı qapçı. Əkbər topu ərə keçirir. İndi qüvvətli zərbə ilə irəli vurur. İrəlidə kim var? Sumqayıt müdafiəsi topu qarşılayan tərəf olur. Sumqayıtın baş məşqçisi Kənan Kərimov görüşü idarə edən Aydın Baxşiyevə sərt şəkildə etiraz edir. Bəli, hakim indi məşqçiyə doğru irəliyir. Əlində vərəqə var. Sarı vərəqə. Bəli, sarı vərəqə. Kənan Kərimov sarı vərəqə ilə cəzalandırılır. Amma buna baxmayaraq yenə də hakimin fikri ilə razı deyil. Onun fikri 2-2-lik bərabərlik davam edir. İndi Nizami Nəbiyev ötürməsini verir. 9 nömrəli futbolçu istiqamətində. Kimdir 9 nömrə? Kəmaləddin. Yox, ötürmə bir qədər. Kəmaləddin bu dəqiqələrdə fəallıq göstərir. Gözəl geriyə çəkdi. Ülvi yerə uzanaraq topu ələ keçirir. Təhlükənin böyüməsinə imkan vermir.
Görüşdə sonuncu dəqiqə oynanılır. Nizami Nəbiyev topu sinəsində saxlayıb, indi sürətlə irəliləyir. 15 nömrəni geridə qoydu. Nə etdi? Kimə verəcək Nizami? Ötürmə etmə. Mərkəzə doğru ötürmə. Nihat zərbə idi. Bası yaxşı oynadı komandasını. Real qoldan xilas elədi. Təhlükəli zərbə idi. Gözəl qurtarış etdi Rubaslı. Mən buradayam dedi. Komandasına mən buradayam dedi. Təkrarı izləyirik. Nizami Nihat'a gözəl ötürmə etdi. Nihat bu görüşdə ikinci qolunu vura bilərdi, amma Ülvi Abbaslı bu zərbənin qarşısını kəsdi. Artıq vaxt başa çatıb, baş hakim Aydın Baxşir hər an final fitini səsləndirə bilər, amma künc zərbəsindən doğru qaçırlar futbolçular. Futbolçular da tələsir. İndi yox, Aydın Baxşiyev saatına baxır, belə görürəm görüşü bitirəcək və belə də olur. Görüş başa çatır. Sabah 2, Sumqayıt 2. Bərabərlik qeydə alındı. Hörmətli futbol azarkeşləri, görüş haqqında fikirləriniz mənim üçün çox maraqlıdır. Şərh bölməsinə mütləq yazın, oxuyacam və hər birində cavablandıracam. U12 liqasında sabah Sumqayıt görüşünü sizlər üçün mən Heydər Əliyev şərh etdi. Gələn görüşlərə dək sağ olun, sağlam olun.